Özelmet Bach. Bir gece küle yeser, pencereni bağlıyor. Bumbuz olan ellerim resmini kucalıyor. Gözlerime toz düşer, İstemeden ağlıyor. Yokluğunu anlıyor, tek seni zor ağlıyor. Bana geceleri, yukuları haram. Gözümü yumaram, yine darıharam. Bil ki seni ben çok seviyorum. Çeke çeke yüreğime resmini, hayatımı vesvedirem. Yaza yaza bu havalı sözleri, derdimi gizledirem. Olup geçen senli günlerimin her saatini sevmişem. Yine seni doya doya sevmeye ruhumu öğretirem. Çeke çeke yüreğime resmini, hayatımı vesvedirem. Yaza yaza bu havalı sözleri, derdimi gizledirem. Olup geçen senli günlerimin her saatini sevmişem. Yine seni doya doya sevmeye ruhumu öğretirem. Möhtəşəm də mahnıydı. Özəl medianın təqdim elədiyi özəl mətbəx hər zaman olduğu kimi bu gün də efirdədir. Amma bu gün çox fərqli veriliş olmağına söz verirəm sizə. Rüfət bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Nə gözəl ki gəlmişsiniz. Çox sağ olun. Buyurun, əyləşin bilərsiniz. Biz uzun illərin dostuyuq. Bəli. Bir xatirəsi üçün lazım deyil bəy demək. Rüfət, xoş gəlmişsiniz. Oğlum, dedim bir hörmət naminə. Salamlayıram sizləri, salamlayıram tamaşaçıları. Yaxşı ki varsınız. Biz uzun illərin dostuyuq. Aşpazımızı da çox gözəl tanıyıram. Çünki gözəl əl işləri var. Bir gün də gəldim, gördüm. Çox sevindim. Bu gün mütləq onu yiyib bişirdiyim yeməklərdən dadacağıq da. Mütləq. Dəniz məhsulları. Dəniz məhsulları. Bayaq bir söhbətimiz. Zəhmət olmasa. Başlayayım şirmi. Zəhmət olmasa. Rauf bəy, xoş gördük sizi. Necə səhvanız üçün? Çox sağ olun. Yaxşı. Bu gün nə bişirik, nə yiyirik? Bu gün dəniz məhsulları olacaq. Ancaq? Həm, bəli. Həm salat, həm sıcaq yemək istəyirəm. Salatda krab olacaq.
Və hətta dəniz yosunu olacaq. Dəniz yosunu olacaq. Bu krabdır, hə? Yox. Sonra bu qızıl balıqdır. Bəli, qızıl balıq. Qızıl balıqdır. Biz salat eləyirik, üstü. Bəli, qızıl balıq qaymalı pendirli soslu olacaq. İstidir o, isti xoreyadır, hə? Salat da krab salatıdır. Salat da krab salatıdır. Görüşə, biz yavaş-yavaş başlayalım. Başlayalım. Mən də keçim bizim qonağımıza. Əslində, mən işləndə ki, bu qonağımız Rüfət Axundovdur. Bir belə, bir pozitivlik gəldi içimə, çünki bu camiada səninlə çox yaxın dostluğu olmayan insanlar belə sənin barədə həmişə çox gözəl fikirdədilər. Təşəkkür edirəm. Ki, sənin iç dünyanla tanış olmaq da mənə elə gəlir ki, hər adama mütləq qismət olmalıdır. Hər adamın həyatında bir Rüfət Axundov kimi düşüncəli insan mənə elə gəlir ki, olmalıdır mütləq şəkildə. Çünki sənin alicənablığın, özün, yəni mən aşıq oluram da, fərq yoxdur, qadın olsun, kişi olsun, o kəsə ki, o qədər özünə hörməti var ki, o özünə olan hörməti onu məcbur eləmir, sadəcə onun içindən belə gəlir ki, hamı barəsində eyni düşüncədə olsun, yaxşı düşüncədə olsun, pis bir şeyi görməsin. Əminiyyət, mən onu səndə Allah şahidi ki, çox hiss edirəm. Təşəkkür edirəm, mən elə eyni inan səmiyyətimə adı və eşitdim və sevindim ki, artıq verilişi aparırsam və sizə, sizin komandamıza, Müşəkər komandamıza təşəkkürümü bildirirəm, mənə dəvət etdiyinizə görə, sonra Kazıma təşəkkürümü bildirirəm. Elə Kazımdır, dedi ki, Rüfət Axundov. Mən çox sevindim, adı beşdən kimi çox sevindim. Təşəkkür edirəm. İnşallah uzun ömürlü olar. Çox sağ olun. Özdə yemək verilişidir, hər birimizdə gəlib yiyib içib gedirdi. Hə, müsləq Rahat bəyin bişirdi, yeməklərdən dadacaq bərabər. Bir də ki, bizim çəkilişimiz də xalq içindən olur birbaşa. Kameranın arxasında əyləşən izləyicilərimiz var ki, Rauf bəyin bişirdiyi yeməkdən mütləq özü bir adamı seçir və bişirdiyi yeməyə həmin adama da ikram edir və bu şəraiti də bizə yaratdıqları üçün Park Bulvara xüsusi təşəkkürümüzü bildiririk. Bir sual verəcəm, mahnının sözlərinə fikir verdim. Fərid Kərimliyindir. Fərid Kərimliyin bəstəsidir. Bəstəsidir, aha. Yəni, sağ olsun, mahnını bəstələdi və göndərdi ki, fədələ bu mahnını sən oxusan yaxşı olar. Və proyekt ortaya çıxdı, amma mahnının klipi çəkilir. Təqdim olunur? Haa, təqdim olunur və YouTube-da var, efirlər də gedib. Şərli olsun, bərəkətli olsun. Bir şey soruşacağım, orada sözlərinə fikir verdim, mən bir söz xəstəsi insan olaraq. Birdən desələr ki, misal üçün, düzdür, mənim rəssamlıq qabiliyyətim yoxdur, misal üçün olsaydı, səndə olsaydı. Desəydilər, misal üçün, eşqi vəsv et. İlk ağlıva nə gələrdi, nə çəkərdin? Çünki orada bir sözləri vardır, çəkə-çəkə rəsmi. Mən sözün düzü hər musiqidə... Mən burada eşq üzr sürəm, sözü kəsirəm. Tək kişi qadın münasibəti barəsində demir, amma ümumiyyətlə eşq, eşqi vəsli. Bir başına gələn başmaqçı olar, Əminov. Mən ümumiyyətlə həyatda keçdiyimi, gördüyümü istəyirəm, çalışıram kliplərə də həmin rejissorla danışım ki, yəni belə olsun. Yəni başıma nə gəlib onları həmişə həyata keçirirəm, lentə alıram. Necə? Başıma nə gəlib, nə görmüşəm, onları çalışıram kliplərdə də, mahnılarda da onu ifa edib göstərim. Yaxşı, o eşqi desədilər, vəsv et, birinci nə çəkərdin? Ya eşqi necə görə, ürəyimi çəkərdin, çiçəyimi çəkərdin, buludumu çəkərdin, təbiətmi çəkərdin? Beynimdə, yəni ki, kimə eşqi ünvanlandıram, onu düşünərdim. Amma eşqi çəkmək ilə bilməsə, ağlıma gəlmir. Uşağa vaxt çəkirdi, iki dənə ürək, ox. Amma mənə misal üçün bu sualı versəydilər, çünki verdiyim sualı özümdə düşündüm. Mən misal üçün o çəkmək qabiliyyətim olsaydı, yəni özümü çəkərdim. Hətta? Hətta, yox, qətiyyən təkəbbür mənasında demirəm. Eşq qadın. Sadəcə son zamanlar oxuduğum o kitablardan aldığım nəticə odur ki, bir insan yaradanın eşqini öz içərisində, öz daxilində hiss etmirsə, heç bir kitabda onu oxusa da tapa bilməz. Maraqlıdır. Ona görə o fəlsəfə baxımından deyirəm ki, özümü çəkərdim. Siz hətta çox gözəl psixologsınız. Mən. Mən öz həyatımda psixin yekəsiyəm. Elə deməzdim. Rauf bəy, bir də zəhmət olmasa bir dənə anons keçir. Salatımıza nələr əlavə eləyirik? Xiyar əlavə eləyirik, krab. O yosun 100% istəyiməyə aid. Yox, salata. Aa, yosun biz krab salatını əlavə edəcəyik. Bir də azbir. Azbir? Azbir, salata. Ha, o kahıdır, o azbir. Kahı, daha da olsun növüdür. Bir növüdür. Hə, anladım. Yaxşı, biz onu yavaş-yavaş davam edəyik. İkisinin də adı Reynan başdır deyə, Rüfat Rauf, Rüfat Rauf. Rüfat, bəs yaradıcılığında, misal üçün,
Mən məsəl üçün bu mahnı çox maraqlı idi. Doğrudan çox maraqlı idi. Elə bir sözlərlə musiqidə vəhdət daşıyır. Sənin ifanda çox gözəl idi, çox möhtəşəm idi. Daha nə kimi belə mahnılar var ki, bizim hələ xəbərimiz yoxdur ki, sən demə Rufat hələ bu işləri görür. Hə, çaysız, mən səni deyəcəm, cavablandıracaq. Ha. Danışın. Hə, mən işitirəm. Eşidəcəksən. Eşidirəm, gəlirəm. Mən bir daha onu vurgulamaq istəyirəm ki, təşəkkür edirəm bizi hər zaman yada salan dostlarımıza, bizim ümumi dostlarımız da var. Hələ bir neçə gün öncə bütün yeni musiqilərimi, yeni mahnılarımı ifa etdim. Bilmirəm, siz baxmışsınız yoxsa yox, amma bu gün də özəl mətbəxtə də o mahnıları təzədən ifa edəcəyim ki, inşallah dinləyərsiniz. İnşallah. O kimdir? Bəstəkarları kimdir? Yazarları kimdir? Mahnıların çox üstünlüyü Fərid Kərimliyindir. Aha, Fərid Kərimliyi salamlayırıq buradan. Bu yaxınlarda bir mahnı da mən ondan ifa elədim. Oxtar Afsenova da təşəkkürümü bildirəm. Aranjmanı Oxtar elədi. Sözləri İlqar Fəhminin möhtəşəm şairimizdir. O da bu yaxınlarda təqdim eləyəcək. Bəli, bu. Son zamanlar bütün müraciət etdiyim yeni musiqilər, o da ki, sağ olsun Fərid özü bizləri tərpədir, atır mahnını ki, bizi həvəsə gətirir. Razıyam. İnşallah oxuyarıq. Və bilirsiniz ki, bu yaxınlarda da Respublikadan xalq artisti bizim dəhəli dostumuz Röyə ilə də məsuliyyətimiz artıq tamamlandı. Tamamlandı, oldu. Klipi çəkildi. İnşallah başladı. Yəqin ki, bir neçə gündən sonra tamaşaçıların inşallah... Yarma verəcək. Əminəm ki, çox gözəl olacaq, çox düşərli olacaq. Çünki onun əli... Yəni, şəxsən mənə çox düşdü. Bəli. Ondan sonra da çox qəribə bir şeydir ki, Raya xanımla duet oxuyandan sonra da yəni adam dayanmaq istəmir. Daha gözəl yaradıcılığında, daha gözəl addımlarla, daha gözəl mahnılarla irəliləmək daha çox həvəsinə düşürdü adam. Çünki sırf o dönəm mən elə idim. Yaz aylarından sonra bir başqa belə ruslar deyir, Vtaroy Dıxaniyaya gəlir adama. Yenə gəldi yaz ayları. Yenə gəldi yaz ayları. Onda bir mahnı da, bir musiqi də dinləyək sinifanızda. Baxsın, bəlkə sən oxuyasan. Mən gəxsizdirəm, gəxsən. Mən axıra yaxın, məni boş ver. Çayı süzmüşsün, oxudursan məni. Hə, eybi o, mən birini də ustaram. Bu həyatda mənə yarsan
Ne yaxşı ki gülüm sen varsan, bu hayatta mənə yarsan. Sen oldun derdimə ortak olan en əziz kesim. Her zaman ol yanımda besin bir besin. Bir ömür gözlediğim, arzuladığım insan. Hoş gelmişsen ömrüme, yaşam sebebi. Her zaman ol yanımda besin bir besin. Bir ömür gözledim, arzuladığım insan. Hoş gelsen ömrüme, yaşam sebebim. Bir ömür gözledim, arzuladığım insan. Hoş gelsen ömrüme, yaşam sebebim. Özel Mətbəx reklamlardan sonra davam edir. Space TV'də reklamlar bitti və dünən deyirəm, yəni bir əvvəlki verilişdə mən o salatı burada qatışdırırdım, sizin başınız qarışmışdım. Qonağımız mahnı oxuyurdu, mən də o salatı qatışdırırdım, biləsiniz. Bacardığım qədər, yəni bir əlim sizi istəyir. Çox sağ ol. Elə. Mən axıra kimi yedim. Aa, Rüfat o qədər bəyəndi ki, salatı hətta axıra kimi də yedi. Düzdə, onun səhəsi çəkilmişdi. Rüfat, bu sonuncu ifadədiyim mahnının sözlərini çox bəyəndim, hədsiz dərəcədə bəyəndim. Sənin üçün dəyər bildiyin, orada bir dəyərə aid sözlər var idi. Yəni, gənc bəstəkarların bəstəsidir. Yəni, dəyər bildiyin, yox, onu soruşmam. Yəni, mahnının sözlərinə həmişə fikir verirəm, ona görəm. Bəli. Dəyər verdiyin, misal üçün, bu, hər kəsin öz dəyərləri vardır. Misal üçün, Allah bizdən iraq eləsin, ev yanır, biri qızıl.
yanan ulduzlarda sanki gecenin hicranın sinesi şan şan olupdu bizim sevdamızda sanki gecenin nigaran bakışın bele doluktu bu yılda gecenin oyununa geldim Bıçılda gecenin koynuna gelim Bıçılda bir sen bir de ben bilim Bıçılda gecenin koynuna gelim Bıçılda gecenin koynuna gelim Yılda bir sen bir de ben bileyim. Gece bahte verdi, gece nağıldı. Vüsalda hicranda öz elindedi. Gece Ömrümüzden sevda yağırdı Sözümüz gecenin öz dilindendi Bu yılda hardasan eşidim gelim Bu yılda hardasan eşidim gelim Yılda bir sen bir de ben bilim Bu yılda hardasan eşidim gelin Bu yılda hardasan eşidim gelin Bu yılda bir sen bir de ben bilim Bir sen, bir de ben bilim. Teşekkür ederim, çok sağ olun. Beğendiniz Rıfat. Çok. Ciddi, nefkileşirdiniz. Hatta vardı beni. Onu gördüm, nefkileşirdiniz. Hakikaten de sevenler, yani bir bahane lazım burada. Sevenlere ki pıçılda belki de ben... Bir hime bekti sevenler. Ay sağ ol. Niye öyle olur garibedi çok? Ne olur da. Yüreğe emrelemeyi olmur ki sevme. Yüreğe emrelemeyi olmur ki sevme. Onda belə çıxır ki irademizi saxlaya bilmirik. Yani misal üçün olur da hər bir insan hayatında olur Elbette ki belli ki. Bir yere gelip çatandan sonra artık bunu özüne keskin qadağa şeklinde koyursan ki yok bundan sonra özümü seçeceğim. İşim, gücüm, mələziz olan, doğma olan insanlar, Düzdür. Dostlarım. Düzdür. Və yalnız özümü seçeceğim. Sonra bir müddət gelir yine adam düşür o tora. Bəli. Niye öyle? Yani sevgisiz yaşamak bu kadar mı maraqsızdır? İnsan özü, özünü bu kadar mı değersizleştirir ki mütləq benim partnerim olmalıdır hayatta? Gedir gelir de bu da bir abu havadır. Rıfat'a gedir gelir. Gedende nece olur gelende.
gələcək. Razı olun. Ona görə də kim gedirsə xoş gedir. Kim gəlirsə xoş. Kim gəlirsə xoş gəlir. Vallahi, amma təki ürəyi boş gəlməsin. Əli boş demirəm, ürəyi boş gəlməsin. Belə. Rauf bəy, tavamızın içi boş deyil, görürəm. Nə yerdədir yeməyimiz? Hazırdır. Hazırdır yeməyimiz. Doğrudan, gətiz. Mən burada başım qarışıb mahnılarımıza. Bu çevirmək lazımdır. Aha. Yəni, duz istiyor. Yəni, siz istəyirsiniz ki, şit pişirməyə çarə var? Yox, söhbət Ama? Şitdən gedmir. Söhbət ona gedir ki, aşpaz, yəni, normaldan edir ki, bir az aşağı vurur, çox duzlu olanda o səhv. Bəs ona görə deyirəm də ki, şitə çarə var, amma duzluya çarə yoxdur. O mənim anaca gezimin sözüdür, həmişə deyir ki, şitə çarə var. Bir dənə də bir şey var, siz bilirsiniz, mən də bilmirəm niyə görə illərlə o adət halına çevrilib artıq məndə. Yeməyin dadına baxmamış duzluyuram mən onu. Təşəkkür edirəm Rauf bəy, çox sağ olun. Bu iki bişirdiyiniz yeməklər düzdür, dadına baxmadım. Çünki balıq yemirəm və krab yemirəm. Baxmayaraq ki, balığı çox sevirəm. Amma bilirəm, əminəm ki, çox dadlıydı. Rauf, Rüfət də çox mən bəyəndi. Mən bilmədim, mən belə şey qaldım, yoxsa içməyə gəldim. Doğrudan bəyəndin. Berqa çayı bir tərəfdən, mənim məhz dilədi. Usta Rafın yeməkləri məni xoşbəxt dilədi. Mən nə inədim biz? Sən həmişə ki, mənə müsbət abu hava, dostluğunda sədaqət. Çox sağ ol, var olun. Öz qabiliyyətinlə, öz qanacağınla, öz dünya görünüşünlə hər zaman məni sevindirirsən. Çox təşəkkür edirəm. Artıq yaş elə bir vaxtdadır ki, 36 deyim, mən nasıl istəsəm də dəyişəm. Bəli, bəli, istəsən, onu deyəcəkdim. Məndən çox yaşayacaqsan. Allah eləməsin, elə hamımız çox yaşayır. Oxuyaq. Mütləq oxuyaq. Təşəkkür edirəm, Rüfat gəldin. Sağ ol. Çox təşəkkür edirəm. Təkə hər zaman dediyim kimi də bir çox insanların düşüncəsi, həyat tərzi, yaşayışı, həyata yanaşması, özünə yanaşması, sənətinə yanaşması sənin kimi olsun. Çünki mənə Faiq Erol bizim dostumuz, o oradan da görürsən onu, bir dəfə çox gözəl bir söz dedi, çox gözəl bir söz dedi. Dedi, əminə, olar ki, həyatda biraz qurban rolu oynamağa azaldasan və sənətinə necə yanaşırsansa, həyatda da özünə qarşı. Bir qadın olaraq sənət və yanaşdığın kimi yanaşasan. Burada da nə deyirlər, kimdən doğru xəbər, orasını deməyəcəm. Faiqdan doğru xəbər. Faiqdan doğru xəbər. Təşəkkür edirik, əziz özəlçilər, bizim özəl izləyicilərimiz. Gələn həftə eyni saatda, eyni vaxtda özəl medianın təqdim elədiyi özəl mətbəx verilişini izləməyi unutmayın. Özünüz görürsünüz ki, onu siz də izləyirsiniz, mariflənirsiniz, gözəl musiqilərdən qidalanırsınız. Təşəkkür edirik. Sen, o biri sensin.
kalbimin en derin yerinde sen. O biri sensen, o biri sensen, kalbimin en güzel yerinde sen. Senin eserindi, gözüme eynekler takılan senin nazarindi. Bu dünyada güzel olan ne varsa, o biri sensen, o biri sensen, kalbimin en derin yerinde sen. O biri sensen, o biri sensen, kalbimin en güzel yerinde sen. Özel Mətbəx.